Son zamanlar Novruz bayramı ərəfəsində əf sərəncamının imzalanacağına dair xəbərlər mətbuatda yer alıb. Bəs siyasi məhbuslar arasında kimlər azadlığa buraxıla bilər? Kanal 13 etibarlı mənbələrin birindən əf sərəncamına düşəcək şəxslərin siyahısını əldə edib. Həmin siyahını sizlərə təqdim edirik. Hər halda bu sadəcə ehtimallardır. Əli İnsanov, sabiq səhiyyə naziridir. 2005-ci ildə həbs edilib. 11 illik cəzasının bitməsinə 3 ay qalmış, ona qarşı əlavə ittihamlar irəli sürülüb. 2017-ci ilin aprelin 26-sında 7 il 5 gün müddətinə azadlıqdan məhrum edilib. İlkin Rüstəmzadə, Nida Vətəndaş Hərəkatının üzvüdür. Əsgər ölümlərinə son aksiyasına görə 2013-cü ildə həbs edilib, 8 il cəza alıb. Elgiz Qəhrəmanlı, Nidaçıdır. 2016-cı il avqustun 12-sində saxlanılıb. 2017-ci ilin yanvarında 5 il yarım cəza alıb. Həmin ilin noyabrında onun cəzası 3 ilə endirilib. Həbs müddəti bu il avqustun 12-sində başa çatır. Seymur Həzi, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavinidir. 2014-cü ilin avqustunda həbs edilib. 5 il cəza alan Azərbaycan Xalq Cəbhəsi Partiyası funksionerinin avqustda cəzası bitir. Fuad Qəhrəmanlı, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavinidir. 2015-ci ilin dekabrında saxlanılıb. 2017-ci ilin yanvarında 10 il müddətinə azadlıqdan məhrum edilib. Asif Yusifli, Qarabağ qazisi, Azərbaycan Xalq Cəbhəsi Partiyası funksioneridir. 2014-cü ilin noyabrında həbs olunub. İlk olaraq 7 il yarım cəza alan Qarabağ qazisinin həbs müddəti 2015-ci ilin iyulunda Ali Məhkəmə tərəfindən 6 ilə endirilib. Fikrət Fərəməzoğlu, Ram.az saytının rəhbəridir. 2016-cı ilin iyununda həbs edilib. İlk olaraq 7 il cəza alan sayt rəhbərinin ötən ilin sentyabrında Ali Məhkəmədə şikayətinə baxılıb və onun həbs müddətindən 1 il götürülüb. Əlikiran Kurşudov, Müsavat Partiyasının Şirvan rayon təşkilatının sədridir. 2017-ci ilin noyabrından məhbus həyatı yaşayır. 5 il cəza alan təşkilat sədrinin cəzası ötən ilin avqustunda 6 il yarıma indirilib. Əli Abbas Rüstəmov, vəkildir. 2014-cü ilin iyununda saxlanılıb, 7 il cəza alıb. Gözəl Bayramlı, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavinidir. 2017-ci ilin mayında saxlanılıb, ötən ilin yanvarında 3 il müddətinə azadlığa məhrum edilib. Əfqan Muxtarlı, jurnalistdir. 2017-ci ilin mayında həbs olunub, ötən ilin yanvarında 6 il cəza alıb. Murad Ədilov, Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvüdür. 2014-cü ilin avqustunda tutulub, 6 il müddətinə azadlıqdan məhrum edilib. Fuad Əhmədli, Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvüdür. 2016-cı ilin avqustunda həbs olunub, 4 il həbs cəzası alıb. Rüfət Səfərov, Zərdab rayon prokurorluğunun sabiq müstəntiqi, Müdafiə Nazirliyinin mətbuat xidmətinin keçmiş rəisi, sabiq deputat Eldar Sabiroğlunun oğludur. 2016-cı ilin yanvarın 15-də Səfərov rüşvət almaq ittihamı ilə həbs olunub, lakin yanvarın 22-sində o evdə saxlığına buraxılıb. Səfərov ittihamı rədd edib və cinayət işinin sifariş olduğunu bildirib. Keçmiş müstəntiq Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 2016-cı ilin sentyabrında 9 il azadlıqdan məhrum olunub, elə məhkəmə zalında da həbs edilib. Mövsüm Səmədov, İslam Partiyasının sabiq sədridir. 2011-ci ildən həbsdədir, 12 il cəza alıb. Abgül Süleymanov, ilahiyyatçıdır. 2011-ci ildə həbs edilib və 11 il azadlıqdan məhrum edilib.